Güzelliğin, zenginliğin, gururun, malın mülkün, vazifen hardadır? Yeryüzünde özünden razı şekilde gezen, küçük dağları ben yarattım egosuna sahip olan, küçük beyniyle insanları alçaltmağa çalışan, hayatı, status ve dünyada kazanacağı müvekkati uğurlardan ibaret zanneden tekebbür sahiplerinden her birinin sonu budu. Pulun satın aldığı insanların sonu budu. Vazifeye gelmek için şahsiyetini satan, etrafını ezen, insanlara zulm ederek bir şey elde etmeye çalışanların sonu budu. Hayatını güzelleşmeye, bezenmeye hasreden, derisi qurumasın diye her gün dikkatle kremlenip yumuşaldılan bedenin sonu budu. Hayatını fitness salonlarında, ayna karşısında əzələlərinə baxaraq keçirən, tək hədəfi bədən böyüdüb, bununla sosial şəbəkələrdə fotoşəkil paylaşmaq olan kəslərin də sonu budur. Çalışın, müvəffəqiyyət qazanasınız. İnsanlığa fayda verəsiniz. Amma həyatı gözünüzdə böyütməyəsiniz. Çünki əlimizdə etdiyimiz xeyir işlərdən və əməllərimizdən başqa heç bir şey qalmayacaq.